Onlar ki həqiqəti dünyada bilə-bilə gizlədirlər müəyyən hiylələrlə, müəyyən məkrlərlə, onlar İmam Hüseyn ağanın qatilləri hesab olunurlar. Hər hansı bir zamanda, hər hansı bir məkanda, ilindən fərqi olmayaraq, məkanından fərqi olmayaraq, həqiqəti olduğu kimi deməmək, həqiqətin pərdə arxasında nə işlər var onu insanlardan gizlətmək, böyük cinayətdir. Əhl-i Beyt yolunun, Kərbəla şəhidlərinin qatilləri hesab olunar insan. Biz düşünməyək, Kərbəlada 30 min nəfər, tamam, qutardı, belə şey yoxdur. Kərbəlanın qatilləri, İmam Hüseynin qatilləri ilbə il dünyada artır. Hər il dünya, İmam Səccadın dövründə, İmam Baqirin dövründə, İmam Sadiqin dövründə, Həzrət İmam Zamanın Qeybəti Kubra dövründə, bu illərdə bundan sonra ilbə il Kərbəla qatillərinin sayı artır. Həzrəti Peyğəmbər məhşərə gələndə bir ümmətin rəhbəri kimi gələcək, İmam Hüseynin qatillərin yığanda 30 min gəlməyəcək ki, milyonlar gələcək. Bu zaman da eləmisən qatil olmuşsan İmam Hüseynə. Bu zamanda eləmisən Hanim Lürvələrin qanına əl vurmuşsan. Bu zamanın Şüreh qaziləri olmuşsan. Adam gərək diqqətli ola. Adam gərək həqiqətən diqqətli ola. Bunların kökündə dayanan insanın mənəvi xəstəlikləridir. İmam Sadiq əleyhissalam deyir, qəlbində nifaqın toxumu olan nifaqı təmizləməsə, aranızda olsa böyük cinayətkardır. Bir gün şərait qabağa gələndə ən böyük cinayəti o eləyəcək. Çünki qəlbidə xəstəlik ölməyib. Xəstəlik yaşayır qəlbidə. Amma şərait gərək qabağa gələ ki, tanına nifaqdan paklanıb ya, həqiqəti tanıyıb, qəlbindən xəstəliyi çıxardıb, yoxsa bu xəstə yaşayır. Özdə imam buyurur, onlara nə qədər nəsiyyət eləsən, heç dərdə dəyməz. Çünki xəstə adam tamın bilməz ki, dadın bilməz ki. Xəstə insanlar, yaxşılıqla kör adamın həqiqət görməkdən məhrumdur. Qəlbin körlüğü da bu cürdür. Qəlbin körlüğü da belədir. Ki, qəlbin körlüğü bundan betərdir. Qəlb kör oldu, həqiqəti görmədi. İnsanın gözlərinin körlüğü o qədər eybi deyil. Müşkül məsələ deyil, insanın gözü kör ola bilər. Cabir ibn Əbdullah Ənsari kimi, amma həqiqət tanıyan kişi idi, qəlbi açıq idi. Qəlbi sağlam idi, mənəviyyatda özün paklamışdı ki, adam gərək bu xəstəliklərə diqqət eləyə. Möminsən, namazında bir neçə dəqiqə təfəkkür elə, hər hansa bir nöqsanın var qəlbindən çıxart, bir gün sən aparıb qəbirə qoyacaqlar, qəbirə çatanda sağlam özünü çatdır qəbirə, öləndə sağlam öl, batil ölmə, haqqla öl, həqiqətlə yaşa öl, bu şeylərə adı baxıb keçmə. Özünlə məşğul ol, vaxtını hədər vermə. İmam Hüseyn əleyhissalam qiyam eləyib, bizə bunu başa salıb. Və qiyamda şəhid olanların həyatı bizə bunu dərs verib. İmam Hüseyn ağanın həyatını eşitmək, danışmaq, gərək bundan yaşayasan. Bunları həyatında tətbiq eləyəsən, ola məktəb-i Hüseyn. Səndən məndən İmam Hüseynin iyi gələ. Şəhadət məktəbinin iyi gələ. Haq məktəbinin iyi gələ. İmam Hüseyn şəhid olmayıb, bir qrup gələ ildə deyə ki, Hüseynin vay qutardı. Bir qrup gələ cümədən cüməyə namaza gələ qutardı. İmam Hüseyn buna şəhid olmayıb. İmam Hüseyn şəhid olub, yarı yavərləri şəhid olub, insan daim özündən müraqib ola, daim özündən nəzarətdə ola, daim öz üzərində çalışa, mənəviyyatın paklaya, mənəviyyatının xəstəliyindən amanda qala.